Hansı rayonda baxmadılar sən, Vüqar bəy? Gəncə rayonunda Başın üzr istəyirəm, başı bax. Gəncə rayonunda Hamısı qəlbə, Gəncə şəhərində Gəncə şəhərində Çinində də var Çinində də Çinində çoxdur Çinində də Qoftan qaldı, buradan qaldı Aha Çinində də var Qaldı. Aha. Hə. Nətər danışdı. Nə şikayəti var? Nədir? Laçın rayonunda məcburi köçün düşmüş 2-ci Qarabağ savaşının qazisi Vüqar Mamedov aldığı yaralardan onların müalicəsinin edilməməsindən şikayət edir. Bu da azmış kimi xəstəxanaya müayinə üçün getdiyi zaman qazimizdən pul da alıblar. Yaxına götür. Hə. Keçələr yatabilir. Gecə ağrıyır. Durup gelin gelin çaymadır ona iğne vur, başını açsın ölür. Dedem çiğne alır, başı alır. Ağrı kesilen bu insan yaşıyor. İğne dermanı kim alır? İğne dermanı özümüz alır. Özüm alır. Özümüz alır. Vermirler. Yok yok vermirler. Hiç kim akdetten hürmet edip hiç ne de verir. Hiç. Hayır. Yani hiç gel kömeyden yok. Yok. Sehniye nazirliğinden, temirden. Hiç kim. Sizden başka bize hiç kim. Sizden başka hiç kim yok. Hiç kim. Hiç kim geldi. Hiç kim. Mən orada verirdilər. Qoç sadıqında mənim başıma görə də çirməkdir. Atırdım, onu ağrını istəyirəmdir. Ağrını özüm verəb ki, keymiş olur. Onu demeyeceğim, adı demeyeceğim. Yani, onu mən xayiş eləmişəm, bir aptekdən yana həqiqətən ağım çox olur. Yani, bizim icra hükuməti baxmır. Yəni baxmır, yaralılara heç baxmır. Laçın yoxsa tərtə? Tərtə. Biz burada yaşayırıq. İşıq Ama Laçınlısınızdasınız. Bəli, Laçınlıyıq ama İşıq qəsəbəsində yaşayır. O baxmalıdır bizə. Mənə bu saatda çağırsalar, bu vəziyyətdə bu saatda gedərəm. Prost ki, mənə qoyla görmək. Mən dizidə yanaşıyım. Mən parmağımda damamı qatlayıb, basıb qan görürüm. Mən türəvini kəllibə beləcənə biləyimi qatlayıb, gözümün su gəldi. Mən bu qatdan vurur, nələr, mən bu nətər edirəm. Mən içi qəlpə ilə doludur. Şimdi dərdim içi qəlpə ilə doludur. Rengine böyrəcək. Kəsbə niyə hospitalı qəbul elə bilmirəm? Nə bilim, bilmirəm. Məni çağırsalar. Nə də qoymurlar, gəlmirəm. Qoymurlar, qoymurlar. Qoymurlar. Məni çağırsalar, çatdır, yarar verdik, gedərəm. Mən fəxrlə gedirəm. Amma fəxrlə bana baxan yox. Mən fəxrlə gedirəm, iştirak eləyirəm. Buna baxmayaraq gedirəm. Desələr ki, bu saat gedməyələr mi gedərəm? Prostu ki, yanaşırlar. Bak bu işin üstünə, baba bu başıma görə, bak buna görə yanaşırlar. İsimə çatlayıram. Neçə dəfə ona bariyə vurmuşam ki, qırmızı tur, kəsini mən turlasınlar ayına. Bezmişəm da Allah, ciddi yanaşırlar. Mən inanıram ki, dövlət orqanları qazi qardaşımızın müraciətinə müsbət cavab verəcək.